Marketoloq Samir Mehdiyev deyir ki, iri və tanınmış mağazalar şəbəkələrində keçirilən outlet günlərində və ya həmin mağazaların outlet filiallarında tətbiq olunan endirimlər real olsa da, bu addan sui-istifadə edənlər də az deyil. Bu vəziyyətdən sui-istifadə edən şirkətlər, mağazalar və s. kifayət qədər var. Sadəcə outlet adı ilə insanları mağazalarına cəlb edərək çox aşağı keyfiyyətli, çox saxta məhsulları endirim adı ilə, outlet adı ilə cəlb edərək məhsulları satmağa çalışırlar. Qiymətin öncədən qaldırılıb, sonradan güya endirim varmış kimi göstərərək yenidən əslində elə öz qiymətinə, hətta bəzi hallarda daha baha, yəni endirimli qiymət belə normal qiymətindən daha baha qiymətlərə gəlib çıxa bilir və dediyim kimi bu təbii ki, qanuna zidd bir haldır. Marketoloq hər məhsulun outlet adı altında satıla bilmədiyini, bunun üçün müəyyən şərtlərin olduğunu deyir. Hansı hallarda outlet tətbiq olunur? Məhsulun belə deyək də dəbi keçdikdə, məhsulda xırda defekt, yəni qüsur aşkarlandıqda və bu kimi hallarda şirkətlər 20-70%-ədək endirimlər tətbiq edə bilirlər və bunu da mütləq şəkildə əsaslandırırlar. Məsələn, qüsurlu məhsul olduqda mütləq şəkildə bildirirlər ki, bu məhsulumuzda bu qüsur olduğu üçün şərti olaraq 100 manat deyil, 50 manata təklif edirik və ya keçən ilin məhsulu olduğu üçün artıq bu məhsulu 100 manata deyil, 50 manata, 40 manata və 60 manata təklif edirik. Anbarı idarə etmə və yeni məhsullarına yer açmaq üçün tətbiq edirlər bunu. Marketoloq saxta endirimlərlə qarşılaşan şəxslərə İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Agentliyinə müraciət etmələrini tövsiyə edir.